ABŞ hakimiyyətinin gizli diplomatik yazışmaları WikiLeaks vasitəsilə yayılanda orada məni təəccübləndirən bir iki şey vardı. Onlardan biri İlham Əliyevin Qərb mediasında, təşkilatlarında diktator adlandırılmasına qəzəblənməsi idi. Yayılan sənədlərdən məlum olurdu ki, İlham Əliyev ABŞ diplomatlarına bərk gileylənmişdi ki, niyə ona diktator deyirlər. Əliyevi demokrat saymıram və diktator sözü bu baxımdan ona qarşı ədalətsiz yanaşma deyil. Təəccübüm ona görə idi ki, nə əcəb demokratiyanın belini qıran bu yoldaş diktator sözündən bu qədər narahat olub. Siz heç ağlınıza gətirə bilirsinizmi çoxluğun diktator kimi qəbul etdiyi Stalin, Saddam, Kim Chen In yaxud demokratiyanı bir anlayış kimi rədd edən hansısa rəhbər bu sözün ona yönəldilməsindən şikayətçi olsun? Çətin. Bəs elə isə Əliyev niyə bu sözü xoşlamır? Əcəb işdir. Diktatoru söz olaraq xoşlamır, amma əməl olaraq canbaşla ona uyğun iş görür. Deyəsən, illər sonra mən Əliyevin diktator sözündən niyə zəhləsi getməsinin əsl səbəbini tapmışam. Əliyev bu sözün mabədindən qorxur. Sözün doğrusu, bu qorxusu heç də əsasız deyil. Çünki Afinalı müdrik çox incə və aydın formada 2500 il əvvəl xəbərdarlıq edir. Bir hökumdarın qətlə yetirilməsindən əvvəl onun tiran ünvanı alması əsas şərtdir. Tiran sözünü burada diktator kimi başa düşə bilərsiniz. İndi orada-burada diktator təmdaq kampaniyasını aparan adamları təqib etmək, həbsə salmaq da bu qorxunun simptomlarıdır. Yoxsa tənqid, ifşa filan Əliyevin çoxdan vecinə deyil. O, əsrlərdən bəri möhkəmlənə gələn bu qənaətin düz olduğuna inanır. İnanır ki, diktator adı alan adamı qarşıda ölüm gözləyir. Onu bu yoldan özündən başqa kim saxlaya bilər ki? Sənə diktator deyənləri lal etməyi yalnız bir yoluna bacara bilərsən, düstur sadədir. Diktator olmayacaqsan, vəssalam. Fəqət biz görürük ki, İlham Əliyev sağa sola baxmadan tam qaza basıb, üzü o tərəfə gedir.